Salam, hər vaxtınız xeyir olsun. Bu videoda Seksin Teori Əzət Dərsli kitabından səhifə 86-da olan mövzunun, trapesiya mövzunun izahını verəcəm. Deməli, indi gəlin öyrənən görək, trapesiya hansı dört bucaqlıdır, yəni hansı dört bucaqlıya trapesiya deyilir? Yalnız iki tərəfi paralel olan dört bucaqlıya trapesiya deyilir. Baxın, gəlin trapesiya çəkək bir dənə, bax bu şəkildə. Qəşəng çəkək, paralel kimi olsun. Bu şəkildə adlandıraq A, B, C, D. Burada paralel tərəflər deməli hansılardır? A, D və B, C. Paralel tərəflər oturacaqlar. Paralel olmayan tərəflər isə yan tərəflər adlanır. Yan tərəflər də baxın AB ilə gəlin başqa rənglə edək. Yan tərəflər isə AB ilə CD-dir. Deməli AB və CD yan tərəflərdir. BC və AD oturacaqlardır. Oturacaqlar bir-birinə paralel olur. Yan tərəflər isə paralel olmur. Trapesiyanın oturacağının hər hansı bir nöqtəsindən digər oturacağı öz üzərində saxlayan düz xəttə çəkilmiş perpendikulyara trapesiyanın hündürlüyü deyilir. Məsələn, baxın, çəkirəm, bax, görürsünüz, bu trapesiyanın bir hündürlüyü. Görürsünüz, digər oturacağa perpendikulyar çəkmişəm, ona görə də hündürlükdür. Və yaxud da, baxın, bu da bir hündürlükdür. Və yaxud da, baxın, bu da bir hündürlükdür. Gördüyünüz kimi, trapesiyanın bir oturacağından digər oturacağı öz üzərində saxlayan düz xəttə çəkilmiş perpendikulyara trapesiyanın hündürlüyü deyilir. Yan tərəfləri bərabər olan trapesiyalar isə bərabər yanlı trapesiyadır. Yəni, burada AB, CD-yə bərabər olarsa, kongruent olarsa, bu zaman deyirik ki, bu bərabər yanlı trapesiyadır. Yan tərəfdən biri oturacağa perpendikulyar olarsa isə bu düz bucaqlı trapesiya adlanır. Bir dənə düz bucaqlı trapesiya çəkək, baxın. Bu şəkildə olan trapesiyalar düz bucaqlı trapesiyadır. Görürsünüz, yan tərəfdən biri, yəni AB oturacağa AD-yə perpendikulyar çəkilibdir. Bu şəkildə olan trapesiyalar isə düz bucaqlı trapesiya adlanır. İndi gəlin trapesiyaya aid olan teoremlərə baxaq. Teoremlərimiz deməli bərabər yanlı trapesiyaya aid olacaq. Bunu silək. Bu düz bucaqlı trapesiyadır. Deməli, teoremlərimiz bərabər yanlı trapesiyaya aiddir. Bərabər yanlı trapesiyanın oturacağı bitişik bucaqlar kongruentdir. Uyğun olaraq oturacağı bitişik bucaqlar kongruentdir. Bax, bunu siləyib, bu bucaq lazım deyil. Oturacağı bitişik bucaqlar hansılardır? A və D. Baxın, burada bucaq A kongruentdir, bucaq D-yə. Digər oturacağa bitişik bucaqlar isə B ilə də C bir-birinə kongruentdir. Bucaq B kongruentdir, bucaq C. Bax, bu şəkildə deməli teoremimizi yazdıq. İndi gəlin əvvəlcə teorem 1-in ispatına baxaq, sonra teorem 2-ni öyrənərik. Teorem 1-in ispatı. Deməli, necə ispat edirik? Burada CD-yə paralel olan bir, məsələn, BH düz xətti çəkirəm. BH CD-yə paralel çəkilibdir. BH CD-yə paraleldir. Həmçinin biz də bilirik ki, oturacaqlar da bir-birinə paraleldir. Onda BC ilə də HD bir-birinə paraleldir. Qarşı tərəflər bir-birinə paralel olan dörd bucaqlı hansı idi? Paraleqram idi. Və paraleqramın qarşı tərəfləri bir-birinə kongruent olurdu. Deməli, BH kongruentdir CD-yə. BH ilə CD bir-birinə kongruentdir. Bərabər yanlı trapesiya olduğuna görə AB də axı CD-yə kongruent idi. Onda belə çıxır ki, AB də elə BH-a kongruentdir. Yəni, bu da kongruentdir AB-yə. Onda uşaqlar, buradakı bir üç bucağa fikir verin. Baxın, A, B, H üç bucağı. Necə üç bucaqdır? Bərabər yanlı üç bucaqdır. Çünki yan tərəfləri bir-birinə bərabərdir.
bərabər yanlı üç bucaq olduğuna görə, üç bucaq ABH-da oturacağı biçik bucaqlar bir-birinə kongruent olur. Yəni, bucaq A kongruentdir, bucaq AHB-yə. Yazaq, bucaq A kongruentdir, bucaq AHB-yə. İndi bir şeydə fikir verək ki, bir şeydə baxaq ki, burada. Baxın, iki paralel düz xətt. Bundan BH-la C-dir. AD də onları kəsən olsun. Bu AHB ilə deməli HDS, yəni bu bucaq. Necə bucaqlardılar? Uyğun bucaqlardılar da. İki paralel düz xəttin kəsən deməli gətirdiyi uyğun bucaqlardır. Uyğun bucaqlar axı bir-birinə kongruent olur. Onda belə çıxır ki, AHB elə D bucağı ilə də kongruentdir. Bucaq AHB kongruentdir D bucağı ilə. AHB həm A bucağı ilə kongruentdir, həm D bucağı ilə. Onda deməli, A bucağı ilə kongruentdir D bucağına. Bu şəkildə oturacağa biçik bucağın kongruent olduğunu ispat eləmiş olduq. İndi digər oturacağa biçik bucağın da kongruentliyinə baxaq. Trapesiyada ümumiyyətlə, deməli, trapesiyanın yan tərəflərində biçik bucaqların cəmi 180 dərəcəyə bərabər olur. Bu, ümumiyyətlə, 4 bucaqlarda da belə idi də. Yəni, A bucağı ilə B bucağının cəmi 180 dərəcədir. Yan tərəfə biçik bucaqlar A-dan B. Həmçinin, D bucağı ilə də C bucağının cəmi də 180 dərəcəyə bərabərdir. Burada A ilə D bir-birinə kongruentdir, yəni bərabərdir. Əgər A ilə D bir-birinə bərabərdirsə, deməli B ilə də C bir-birinə kongruentdir. Çünki bunların cəmi 180 dərəcədirsə, mütləq B ilə C də kongruent olmalıdır ki, cəmi 180 dərəcə olmuş olsun. Beləliklə, digər oturacağa da biçik bucaqların kongruent olduğunu ispat eləmiş olduq. İndi bunu silək, teorem 2-yə baxaq. İkinci teoremimiz isə belədir. Bərabəryanlı trapesiyanın diaqonalları kongruentdir. Bir dənə bərabəryanlı trapesiya çəkirəm. Diaqonallarını çəkirəm. A, B, C, D. Bərabər yanlı da, yəni A, B, C, D-yə kongruentdir. A, B kongruentdir C, D-yə. Bu zaman onların diaqonalları da kongruentdir. Yəni, AC, BD-yə kongruentdir. Biz bunu ispat eləməliyik ki, bərabər yanlı trapesiyada diaqonallar bir-birinə kongruent olur. Burada teorem 2-nin ispatını tamamlamaq bizə verilibdir. Gəlin, onu da biz tamamlayaq burada. Deməli, biz bərabər yanlı olduğunu bilirik bu trapesiyanın. Yəni, ABD-nin CD-yə kongruent olduğunu bilirik. İkinci adımda bizə nə verir? Bucaq A, bucaq D-yə kongruentdir. Bəli, biz bunu birinci teoremdə ispat elədik ki, bərabər yanlı trapesiyanın oturacağına biçik bucaqları kongruentdir. Deməli, bucaq A, bucaq D-yə kongruentdir. Burada nöqtələrin yerində onu da yazırıq ki, bərabər yanlı trapesiyanın oturacağına biçik bucaqları kongruent olduğuna görə bucaq A, bucaq D-yə kongruentdir. Daha sonra burada uşaqlar 2-3 bucağa baxıram. 3 bucaq A, B, D-yə. 3 bucaq A, B, D və digər 3 bucağımız isə D, C, A. Digər 3 bucağımız da D, C, A. Bu 2-3 bucaqda, baxıram. Bu 2-3 bucaqda A, B tərəfi kongruentdir C, D-yə. A, B kongruentdir C, D-yə. Digər 3 bucağın tərəfləridir də. AB kongruentdir CD-yə. Həmçinin AD tərəfi ortaqdır. Hər 2-3 bucağın AD ortaq tərəfidir. Və bucaq A da bucaq D-yə kongruentdir. Bucaq A kongruentdir bucaq D-yə. İndi fikir verin bu 3 bucaqlarda 2 tərəf və onlar arasındakı bucaq uyğun olaraq digər 3 bucağın 2 tərəfi və onlar arasındakı bucağına kongruent oldu. Bu da TBT əlamətinə görə, yəni tərəf, bucaq, tərəf əlamətinə görə biz deyirik ki, bu 2-3 bucaq, yəni ABD 3 bucağı və DCA 3 bucağı bir-birinə kongruentdir.
Bunların kongruentliyini ispat elədiksə, bu üç bucaqların kongruentliyini ispat elədiksə, əgər üç bucaqlar kongruentdirsə, uyğun tərəflər də bir-birinə kongruentdir də. AC və BD də bu üç bucaqların uyğun tərəfləridir. Deməli, AC kongruentdir BD. AC, BD bizim trapesiyanın nəyidir? Diaqonallarıdır. Deməli, ispat eləmiş olduq ki, trapesiyanın diaqonalları bir-birinə kongruentdir. Belə, baxaq indi, bərabər yan üç bucaqdan söhbət gedir, yəni. Yəni, bu bütün üç bucaqlarda belə deyil. Yalnız bərabər yan üç bucaqda. Daha doğrusu, bərabər yan trapesiyada, üzr istəyirəm. Baxaq ikinci məsələyə. Məsələ 2-də nə verib? Deyir ki, trapesiyanın daxili bucaqlarının dərəcə ölçülərini tapın. Aha, gəlin də bax. Birinci şəklə baxıram əvvəlcə. ABCD trapesiyanın AD yan tərəfi AB oturacağına perpendikulyardır verilib. Yəni, burada bizə düz bucaqlı trapesiya verilibdir. Və bizə deyir ki, CBM bucağı da 140 dərəcədir. İndi biz trapesiyanın daxili bucaqlarının dərəcə ölçülərini tapmalıyıq. Əgər CBM 140 dərəcədirsə, CBA neçə dərəcədir? Axı, bucaq CBA ilə CBM qonşu bucaqlardır. Cəmləri 180 olmalıdır da, elə qonşu bucaqlar olduğuna görə. Onda buradan CBA bucağı nəyə bərabərdir? 180 dərəcə çıxılsın bucaq CBM-ə. Biz də CBM-in dərəcə ölçüsünü bilirik ki, 140 dərəcədir. 180-dan 140 dərəcə çıxıram. Tapıram ki, deməli, CBA bucağı 40 dərəcədir. CBA 40 dərəcədirsə, onda bucaq C neçə dərəcədir? Biz demişdik ki, trapesiyanın bir tərəfinə bitişik bucaqlarının cəmi 180 dərəcədir. Onda bucaq CBA-yı üstə gəlinsin, bucaq BCD cəmi olacaq 180 dərəcə. Buradan da deməli, CBA-nın dərəcə ölçüsü 40 dərəcə, üstə gəlinsin, bucaq BCD bərabərdir 180 dərəcə. Buradan da BCD bucağı bərabərdir. 180 dərəcə sıxılsın 40 dərəcə eləyir 140 dərəcə. Beləliklə tapdıq ki, BCD bucağının da dərəcə ölçüsü deməli 140 dərəcəyə bərabərdir. Bunlar da perpendikulyar olduğuna görə 90-90'dır. Baxaq indi ikinci şəklə. Burada BCD bucağını belə də tapmaq olardı. Yəni, başqa üsuldan da belə tapa bilərdiniz ki, AB ilə CD paraleldir də, bilirik də, trapesiyanın oturacaqlardır. CB də onları kəsəndirsə, baxın, buradakı CBM ilə DCB necə bucaqlardılar? Daxili çarpaz bucaqlardılar. Daxili çarpaz bucaqlar da biz bilirik ki, bir-birinə bərabər olur. Əgər CBM 140-dırsa, DCB də 140-dır. Yəni, müxtəlif üsullarla tapa bilərsiniz bucaqları. İndi biz hər iki üsulu göstərdim indi. Baxın indi ikinci məsələyə. İkinci məsələdə görə nə verib? D, Y, F, H bərabər yanlı trapesiyasını veribdir. Veribdir Y, D, M 120 dərəcədir. Gəlin onda bunun qonşu olan daxili bucağına Y, D, H-ı tapaq. Y, D, H ilə Y, D, M-in cəmi 180-dir. Çünki qonşu bucaqlarda da cəmi 180-dirsa, buradan YDH nəyə bərabərdir? 180 dərəcə çıxılsın, bucaq YDM-ə. YDM-in dərəcə ölçüsünü bilirik, 120 dərəcədir. 180-dan 120 dərəcəni çıxıram, tapıram 60 dərəcə. Bu deməli 60 dərəcədir. Bu 60 dərəcədirsə, bərabər yanlı trapesiyada biz nə demişdik? Oturacağa bitişik bucaqlar bir-birinə bərabər olur demişdik. Onda YDH-la bucaq FHD bir-birinə bərabərdir. Yəni, FHD də bucağı 60 dərəcədir. Digər bucağı isə, bayaq da dediyimiz kimi, hər iki üsuldan tapa bilərsiniz. Ya paralel düz xətlər, bu da onu kəsən olsun. Bunlar daxili çarpaz bucaqlar olsun. 120-dirsə, bu da 120-dir. Və yaxud da trapesiyanın bir tərəfə bitişik bucaqların cəmi 180 dərəcə. Bundan istifadə edərək, Y, D, H, üstə gəl, deməli, bucaq D, Y, F cəminin 180 dərəcə edirsiniz. Y, D, H-ı bilirik də. D, F-i də buradan tapıram ki, 180 dərəcə çıxılsın, bucaq Y, D, H. 180 dərəcə çıxılsın, 60 dərəcə edir, 120 dərəcə. Yəni, hər ikisi olan tapmaq olar. Və təbii ki, burada F bucaqda 120 olacaq da. Bərabər yan trapesiyanın
oturacağını bitişik bucaqlardır. Bir-birinə bərabərdir. D, Y bucağı ilə F bucağı bir-birinə kongruentdir. Ona görə Y bucağı 120 dərəcədirsə, F bucağı da 120 dərəcədir. Bax, bu şəkildə trapesiyanın daxili bucaqlarının dərəcə ölçülərini tapmış olduq. Belə uşaqlar, səhifə 86-da olan mövzu izahını və məsələlərin izahını yekunlaşdırdım. Bu videomuz da bu qədər. Sağ olun.